Salam değerli izleyiciler, ben siyasi bloger Elnur Aliyev. Şehit plakatına hürmetsizlik elədiyinə görə şehit anası bax bu şəxsə cəza olaraq öz şəhidindən üzr istəməyə məcbur elədi. Zəhmət olmasa videonu görürsünüz. Belə olmaq lazımdır. Hər bir insan öz şəhidinə, hər bir valideyn öz şəhidinə dəyər qiymət verməlidir. İmkan yaratmalı deyil ki, onun şəhidinin plakatını hansısa şərəfsizlər əlsin, tapdalasın və yaxud da kəssin, apaşın, tullasın tozlu bir yerə. O ana, çox adam bu ananı qınıyır. Qınamayın bu ananı. Bu ana düzgün eləyir. 18 yaşına qədər Azərbaycan hakimiyyəti diktatör İlham Əliyev Yok eləmə. heç bir şəhid valideyninə 1 manat olsun yardım eləməyib. Və bax İlham Əliyev, sənin siyasətinin qurbanı oldular bu qədər şəhidlər. Məmurun evladları san deşiyində gizlənəndə Manaf Ağayev kimi insanlar kişilikdən, qeyrətdən, vətənpərvərlikdən danışanda, qeyrətdən, namusdan danışanda Manaf Ağayev kimlər? Öz evladını 25 bin dollara müharibə dönemində 44 günlükdə gizlətdi. Kasım ailələrindən çıxan şəhidlər, övladlar, qeyrətli qardaşlarımız bizim torpaqlarımızı işğaldan azad elədi. Amma diktatör İlham Əliyev bu günləri şəhid plakatlarını sökür, bir neçə sənə video paylaşmışlar ardı-ardına. Hər bir şəhid valideyni bax beləsinə vəzifə salmalıdır. Şəhidlərinə, övladlarına hörmətlik edənləri. Ağır olsun Azərbaycanın o xalqına ki, öz şəhidinə, öz millətinə dəyər qiymət, öz qazisine, öz veteranına dəyər qiymət vermir. Hər bir şəhid valideynindən bax beləcinə sərt cavabları gözləyirəm. Öpürəm bu ananın əllərindən, əhsən sənə. Sındırmaq lazımdır bax belə insanları.